Peygamberler, müqəddəslər əgər oturan yerdə olarlarsa, şəhid gələn yerə ayağa durarlar. Şəhid gələn yerə minikdən düşərlər. Şəhidin o qədər uca məqamı vardır, o qədər dəyəri var. Çünki bunu Allah tərif edir. Və Allahın sözündən, kəlamından uca bir söz yoxdur. Mən yaxınlara, əzizlərə, doğmalara, şəhid doğmalarına başsağlığı demək, təskinlik də demək olmaz. Deyirəm ki, başımızı diş tutun. Necə ki, övladlarımız bizə baş uzalıq, başı dişi gətirdilər. Sözün əsl mənasında biz həmişə bu ziyarətlərə gedəndə mən öz adımdan deyim. Orada soruşarlar bizdən ki, siz bəs necə Quran oxuyursunuz, ibadət edirsiniz, ziyarətə gəlirsiniz, amma sizin torpaqlarınız düşmən tapdağındadır, kafirin əlindədir. Bu sualın cavabı yoxdur. Bu sualın cavabı həm şəhidlərimiz, həm qazilərimiz verdi. Bir də bizim bu şəhidlərimiz həm qazilərin intiqamını aldılar, həm 1-ci Qarabağ müharibəsində şəhid olanların intiqamını aldılar. Burada şəhidimizin baş daşında belə bir cümlə diqqətimi cəlb edir. Mən bu dünyaya səndən ayrılmaq üçün gəlmişəm. Mən bu dünyaya sənə ağlamaq üçün gəlmişəm. İnsan öz əzizindən doğmasından bir gün ayrılacaq və ağlayır da. Amma onu bilsin ki, insan əbədi olaraq o qiyamətin günü Allahın yanında, öz şəhidinin yanında, öz doğmasının yanında olacaq. Və bu şəhidlər həm də ona görə uca məqam sahibidirlər ki, zirvə sahibidirlər ki, hər bir şəhid onu sevən, onu istəyən insana şəfaatçı olacaq. Ona qiyamətin günü köməkçi olacaq. Bunlar həm bu dünyada bizə köməkçi oldular. Həm də o dünyada bizim əlimizdən yapacaqlar. Günahlarımızın bağışlanmağına səbəb olacaqlar. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Amin. Şəhidlərin məqamını uca eləsin. Şəhidlərimizi Kərbəla şəhidlərinə məşğul eləsin. Bir də analara deyirəm, doğmalara deyirəm, əzizlərə deyirəm. Məxsusən bu şəhidlərimiz ki, hər bir şəhid bizim üçün əzizdir, doğmadır. Şəhid analar mənim sözümü təsdiq edərlər. Abdullah, Rüfət, Fərhad, Sabir kimi ailələrin dərdi daha çoxdur, daha böyükdür. Təskinlik yerləri yalnız və yalnız bu şəhidlərin qarşısında ziyarət edir. Allah ziyarətimizi qəbul eləsin, Allah-u Teala dualarımızı qəbul eləsin, Allah-u Teala hazətlərimizi qəbul eləsin.